Vaxtınız xeyirli olsun. Xırdalanda Abşeron City yaşayış kompleksinə bu gördüyünüz yeni binada, yeni tikilən yeni binada yeni möhtəşəm mənzil tapmışam sizlərə. 3 otağı düzəlmə, 70 kvadrat, qiymət bir hissəyə 129 min manata, təmirdə ideal. Keçək bir dənə ətraflı evlə tanış olaq. İzləyicilərimiz, sizlərə bir dənə gözəl mənzil tapmışam. Videoda qeyd etdiyim kimi Abşeron City yaşayış kompleksində, Xırdalanda ən gözəl komplekslərdən biri, parkın qarşısı, Heydər Parkın qarşısı, Heydər Əliyev prospekti. Tam mərkəzə sürət qatarı isə 5 dəqiqə piyada məsafə. Gəl bir dənə giriş hissəsinə təqdimatı başlayaq. Evin əsas giriş hissəsi buradır. Gördüyünüz yerlər isti döşəmədir. Bir dənə belə güzgülü dekor qurulur burada. Çox səliqəli, zövqlə təmin olunub. Burada yerləşir bir yataq otağımız, orijinal iki otaqlı, dəyərli izləyicilərimiz. Xırdalanda tam mərkəzi yerləşir. Burada yerləşir bizim gözəl, səliqəli, geniş bir dənə yataq otağımız. Yəni ikinci yataq otağımız. Bir də hamam sanuzelə bax. Həqiqətən də ev yəsinə halaldır, möhtəşəm təmir edib. Hamam sanuzelinə bax, duş kabininə kimi, üst tavanına kimi ideal, dəyərli izləyicilərimiz. Bir dənə də geniş, səliqəli mətbəximiz burada yerləşir. Bax, bir dənə göstər, mətbəxi göstər. Mətbəx mebeldir, qazıdır, aspiratorudur, hamısı quraşdırılıb tam qaydasında, dəyərli izləyicilərimiz. Hətta televizorun TV setinə kimi quraşdırılıb. Mənzilimiz 70 kvadratdır, 129 min manatdır. Start qiymət 129 min manat. Real alıcısı təbii ki, endirim olunacaq. Belə zövqlü ev axtarırsınızsa, səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.